Naxçıvan Muxtar Respublikası Fövqəladə Hallar Nazirliyi, Gigiyena və Epidemiologiya Mərkəzi və Dövlət Paytarı Xidmətinin birgə təşkilatçılığı ilə martın 9-dan başlayan növbəti dezinfeksiya tədbirləri bu gündə davam etdirilib. Tərtib olunan qrafik əsasında səhər saatlarından etibarən xüsusi təyinatlı avtomobillərin iştirakı ilə Naxçıvan şəhərinin Əliyabad qəsəbəsinin Cəlil Məmməkquluzadə və digər küçələrin avtomobil yolları və piyada səkiləri dezinfeksiya olunub. Şəxsiyyət tərəfindən idarə müəssisə və təşkilatlar, parklar, Təbriz oteli, ictimai yaşayış binalarının girişləri, zirzəmisi, ətrafı və digər müvafiq ərazilər dərmanlanıb. Muxtar Respublikanın rayonlarında da yaşayış məntəqələrində virus infeksiyalarına qarşı profilaktik tədbirlər davam etdirilir. Bugün də avtomobil yollarında, kənd və xidmət mərkəzlərində, mərasim evlərində, məscidlərdə, həkim ambulatoriyalarında, idarə və təşkilatlarda, mağazalarda və digər yerlərdə tibbi profilaktik tədbirlər həyata keçirilib. Ümumilikdə bugün 1 milyon 683 min kvadratmetrdən artıq ərazi dərmanlanıb. Qarşıdan gələn bayram günlərində diyarımızda fəaliyyət göstərən muzeylərə ziyarət daha intensiv xarakter daşıyacaq. Bu nəzərə alınaraq sakinlərin və qonaqların daha çox istifadə etdikləri yerlərdən olan muzeylər və tarix memarlıq abidələri də tibbi profilaktik tədbirlərə cəlb olunub. Gigiyena və Epidemiologiya Mərkəzinin dezinfeksiya qrupu Naxçıvan şəhərində fəaliyyət göstərən muzeylərin ətrafını, girişlərini və daxilini dərmanlayıblar. Real Kerimov, Samir Mehdiyev, xəbərlər.